Yalnız Azərbaycanda ərəblər öz evləri kimi şəhərlənir. Bizdə şəhid ailəsi dilənçi kimi yaşayır. Yalnız bizdə diplomu olanlar bazarda göyərti satırlar. Yalnız bizdə kasıbın balası şəhid olur. Yalnız bizdə savadı olana deyil, day-dayısı olana iş var. Yalnız bizdə 72% sabun olduqda qabağa getmək olar. Yalnız bizdə Avşı, Almanyanı kasıb, yıxılan dövlət kimi göstərir. Harada giz-giz temalar var, bizdə məşhur olur. Yalnız və yalnız məhz bizdə mübariz kimi oğullar var.